ötmüş qız qaçaq bunu dərk elədi ki, bu gedər ailə olar, zədəsi olar, ailə qurduğu kişini peşman eləməsin. Yəni, birdən evladı olmaz. Ona görə bunu fikirləşib ailəli və evladı olan bir kişi ilə ailə qurub. Çünki onun evladlarına sahib çıxsın, bunun əri evladsız olmasın və özü də tənhə qalmasın, o evladlara sahib çıxıbdır. Və sonradan da Allah Teala ona yeni evlad payı veribdir, hamısını bir yerdə böyüdübdür. Az ömür də yaşamayıbdır, 100-ə yaxın da yaş yaşayıbdır. Allah qəni-qəni rəhmət eləsin, Allah müəllifə də, rəhmətlik əsərin qəhrəmanına da, qaçaq Gülsümə də rəhmət eləsin. Bu cür kitablar davam olmalıdır. Bütün qaçaqlara rəhmət eləsin, mənim anam. Hamısına Allah rəhmət eləsin. Onlar hamısı evindən, eşiyindən, çöldə qalıblar, əziyyət çəkibdilər. Bir qarnı ac, bir qarnı tox, yağışda, qarda, istidə, boranda. Sərbəst də yox, özə gizlənə-gizlənə həyat tərzi yaşamaq hasat bir şey də deyil. Allah hamısına rəhmət eləsin, bu tədbiri təşkil edən Sabir müəllimə də Allah ömür versin. Günə gün olsun, yenə deyirəm, bu qaçaqlar haqqında o qədər yüksək fikirlər əmələ gəlsin ki, yəni rəhmətliyin öz sözüydü ki, mən bir körpü saldım. Yəni bu qaçaq qadınlar haqqında ilk kitabı yazdım, bir körpü saldım, bu körpünün üstündən indən sonra minlərlə adam keçsin. Yəni minlərlə indən sonra İnsanlar əsərlər yazsınlar, davam eləsinlər. Yenə deyirəm, qasaq Gülsümlə, qasaq Kərəmlə bitmir. Oradakı qasaqların hər birinin öz əməyi var. Onlar hamısı vuran əldirlər. Onlar hamısı zəhmət çəkən adamlardırlar. Bu davam eləsin və bu kitab haqqında doğrudan da bir tərbiyəvi bir şeydir. Dili görsəkdir, el dilidir, rahat dildir, yorucu bir şey, döylü, mürəkkəb dil, döylü. Kitab haqqında bir yaxşı tamaşa qoyulmalıdır, yaxşı film çəkilməlidir. Yəni bu efirdəki yorğun, yorucu şeylərdən də qopmalıyıq, bir tərbiyəvi şeylərə baxmalıyıq ki, Sarvan müəllim, diqqətinizdə sözünüzü kəsmək məcburiyyətindəyəm. Artıq ona dastan da hazırlanır, məlumatınız olsun. Davam eləməlidir, hər şey davam eləməlidir. Dastan da hazırlanmalıdır. Dastanın müəllifi də buradadır, özü üçün də artıq proqramanı da götürüb, kursu da götürüb. Onun gücünə də bələdik biz. İyindən sonra hər kəs öz gücünü göstərməlidir. Bələd olsanız da, bələd olsanız da. Elman müəllim, o işi boynuna götürüb, bizim məsuliyyəti mən götürürəm, köy yerinə də yetirəcək. Nizami Gəncəvi bir yaxşı söz deyir. Deyir ki, dilinə, ağlına yaxşı fikir gəlirsə də onu yazıya al. Yox, gəlmirsə də ağ vərəqin özü göysəkdir. Əlbəttə, dəyərli şeylər yazmaq lazımdır, dəyərli şeylər qoymaq lazımdır, hekayəsini də yazmaq lazımdır, dastanını da yazmaq lazımdır, şeirlər də qoşulmalıdır, mahnılar da bəslənməlidir, tamaşası qoyulmalıdır, filmi çəkilməlidir. Yenə deyirəm, bu qaçaq Gülsümlə burada bitməməlidir. Başqa qaçaq qadınlarımız da var, qaçaq kişilərimiz də var, onların hamısının öz zəhməti, öz fəaliyyəti var. Burada sadəcə roman qaçaq Gülsümə həsr olunur. Amma digər qaçaqların da əməyi az deyil. Sağ ol. Sağ ol. Allah rəhmət eləsin. İlham müəllim, yersiz olsa mən üzümü tuturam Şəmkir rayon idarə etmə aparatına ki, imkan daxilində bugünkü tədbirimizin yekunu olaraq Sərxan kəndində gözəl, əzəmətli bir küçəyə qaçaq Gülsümün adı verilsin. Əbədləşdirilsin. Özləri nə nəzərə alır, özləri bilər. İmpuls buradan getsin. Sağ olun, canınız sağ olsun. Təşəkkür edirik. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Tamam, təşəkkür edirəm. Narahat olmayın. Kitablar etibarı yerə. Əziyyətinizə qalalım. Sağ olun. Durun. Sağ olun.